Salam, hörmətli tamaşaçılar. Mən nevroloq-alqoloq Xəyal Vəliyev. Bugünkü xəstəmiz Rüstamov Fazil. Üz ağrıları, alt çənə ağrıları, diş ağrıları şikayətlərini bizə gəlmişdi. Xəstəmizi müayinə etdikdən sonra biz əməliyyatsız üsulla təkcə bir iynə ilə girib radiofrekans aparatı ilə xəstəmizi müalicə etməyə qərara gəldik. Bununla biz üçlü sinirin qanqliyonun zərərləşdirilmiş oluruq və xəstənin tamamilə olaraq ağrısını kəsmiş oluruq. Mən Rüstəmov Fazil Hidayətoğlu. 1959-cu ildə anadan olmuşam. 59 yaşım vardı. İndi bu xəstəlikdən mən çox əziyyət çəkirəm. Birazdan biz əməliyyata girəcəyik. Mən əziyyət çəkdim xəstəlikdən, əməliyyat olundum. Yaxşı hiss edirəm. Medeli qospitala təşəkkürümü edirəm. Həqiqətən də belə bir xeyirxalq işlər görür. Ona görə də ona təşəkkürümü edirəm.